Allahın yaratdığı ən ali varlıq insandır. Şuur, idrak və ağıl insanı digər məxluqlardan fərqləndirən əsas cəhətlərdir. Ağlı xoşməramla uzlaşdırmaq isə bütün nailiyyətlərin rəhmidir. Nə istədiyini bilmək və istədiyinə doğru can atmaq uğur qazanmağın əsas şərtləridir. Qoyduğun məqsədə çatmaq üçün seçim etməli və seçimini düzgün etməlisən. Hər bir insanın ilk seçimi məhz təhsil almaq istədiyi elm ocağıdır. Elm ocaqları çoxdur. Ancaq Unikin Zaqatala filialı kariyeranız üçün sağlam, müasir və ən əsası şəffaf mühiti ilə fərqlənir. Siz də seçiminizi düzgün edin. Öz uğurlu gələcəyinizin ilkin təməlini Unikin Zaqatala filialı ilə qoyun.